Kızım ananla git. Anadan əziz seçim. Ananla git. Geriye gitme bala. Ananla. Hı? Anam da istəyirəm, amma mən daha öncə yanına getmək istəyirəm, əmrinlə getmək istəyirəm. Nə əmi ana deyil, nə də dayı ana deyil. Anadır ana. Mən daimcə yanına getmək istəmirəm. Nə? Daimcə yanına getmək istəmirəm. Əmimlə gedirəm mən. Çünki əmin Bakıda yaşayır, hə? Ay, Bakı. Onunla deyil. Nədəndir bəs? Qovanın yanına getmək istəmirəm. Boş ol anana. Bu küçələrdə məhv olma, yazıqsan. Yavuş bu küçələrdən. Bu küçələr yaxşı deyil. Qız anası ilə getmir. Mən onu nə qədər bizim əməkdaşlarımızla danışıb getmir. Əmisini çağırmışıq, gəlsin. Qardaş, başına böyük dərd alırsan, indidən deyirəm. O da mənə söz verəcək, aparacaq. Bax, mən buradan anası ilə yola salıram, getmir. Dedi, əmimi, əmisini gətirdim, amma sənə deyirəm, başına dərd alırsan. Çox sağ ol, siz də əziyyət çəkdiniz. Allahım, Allahım, anaları, ataları nankor övladla sınağa çəkmə, ya Rəbbim. Allahım, nankör övladlarla bu yazıq ana ataları üz-üzə qoyma.